Şəkidə selin fəsadları aradan qaldırılır. Əhalisi 1100 nəfər olan Şəki şəhərinin Başşabalıt kəndinə gedən yol sel dağıntısına məruz qaldığı üçün yaşayış məntəqəsinin rayon mərkəzi ilə əlaqəsi kəsilmiş vəziyyətdədir. Hazırda yolun bərpası üçün adiyyəti qurumlar fəaliyyətə başlayıblar. Həmçinin Baş Göynük Başşabalıt kəndi yolunun 200 metrdən çox hissəsi də yararsızlığa düşüb. Quruçay çayı üzərində olan körpü və su ötürücüsü dağılıb. Dünənki bu sel nəticəsində kəndə gedən yol asfalt örtüyü müəyyən yerlərdə tamamilə, bəzi yerlərdə qismən dağılıb, uçunub, aşınma gedib və hal-hazırda kəndlə maşın yolunun bərpası yəni zəruridir, çünki kənddə indi pandemiya dövrüdür, xəstələr olur, yəni kifayət qədər əhalisi böyük kənddir. Kəndimizə gedən yeganə yoldur, körpünü çəkmişdilər, indi bu körpü olmağına balacaydı, bu çayın suyuna dözmür bu körpü. Ümumiyyətlə bu kəndə biraz iri formada körpü lazımdır. Belə bir leysan ki, mən 70 yaşımda, bugün 70 yaşım var. 70 yaşımda mən belə bir leysanı görməmişdim. Belə leysan nəticəsində kəndimizə gələn yeganə yol olan yolumuzu tam bərbat hala salıb, körpümüz dağıdıb. Hazırda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 12 nömrəli Şəki Yol İstismar İdarəsi tərəfindən də Başşabalıt yolunun Quruçay hissəsində alternativ yol qurulur. Məlum olduğu kimi 6 iyun 2021-ci il tarixdə Şəki rayonuna yağan güclü leysanlar nəticəsində Şəki rayonunun Başşabalı, Cunuq kəndləri ilə demək olar ki, rayon mərkəzinin tamamilə əlaqəsi kəsilmiş, kəndlər izole olunmuş formada qalmışlar. Dəyən zərərin hesablanması və yolların yenidən qurulmasının təşkili məqsədi ilə kənddə Fövqəladə Hallar Nazirliyinin nümayəndələri də araşdırmalara başlayıblar. İndi hal-hazırda müəyyən ərazidə bərpa işləri görülür Azər Dövlət Yol tərəfindən. Biz də indi hal-hazırda davam edirik araşdırmalara görə nə ziyanlar dəyib, onun müəyyənləşdirəcəyik. Başşabalıt və Göynük kəndlərindən mövcud çətinliklərin aradan qaldırılması üçün kənd rəsmiləri tərəfindən adiyyatı qurumlara, xidmət təşkilatlarına müraciətlər olunub. Hazırda alternativ yolun bərpası da başa çatdırılır.